karşılık vermir. Azərbaycan Narkotiklərlə Mübarizə İdarəsinin rəis əvəzi polis polkovniki Məzahir Əliyev məlumat verib. Polis polkovniki onu da bildirib ki, son 3 ayda respublika üzrə narkotiklərlə bağlı 666 cinayet faktı aşkar olunub. Bu cinayetler üzrə 20 kilograma yakın narkotik vasitə qanunsuz dövriyədən götürülüb. Onların arasında marihuana və həşiş daha çoxdur. Suraxan rayon polis idarəsinin əməkdaşları Vüqar Quliyev küçəsi 43-cü evdə kirayəşin qalan Fəxrəddin Qardaşxanoğlu Mürsəlovun evindən 8 kilogram marihuana aşkar edib. Narkotik maddələr salafan torbalara doldurulub, kardon yeşikdə gizlədilmişdi. Hadisə yerinə gələn Suraxan rayon polis idarəsinin rəisi polkovnik Etibar Qazibəyev narkotikların aşkar olunması və yerinin dəqiqləşdirilməsi üçün əvvəldən əməliyyat tədbirlərinin aparıldığını dedi. Belə bir miqdarda narkotik maddə bir adamın işi də ölər halda. Hazırda bu gördüyünüz Mübariz adında şəxs yaxalanıb, evin yiyələri də buradadır. Onların indi cəlb olunmağı, olunmamağı məsəl üçün, məsələsi həll olunacaq. Polkovnik Qazibəyev narkotik maddələrin xarici ölkələrin birindən gətirməsini istisna etmir. Mənbənin aşkar olması üçün Suraxan rayon polis idarəsində axtarışlar davam edir. Fidan Quliyeva, Azər Qarayev, xüsusi olaraq xəbərçi üçün. Bugün Quba rayonunun prokurorluğu.